Milli Məclisin komitə iclasında gələn ilin büdcəsi yeni artım göstəriciləri ilə təqdim olunub. İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində ilkin oxunuşda müzakirəyə çıxarılan layihədə dövlət büdcəsinin gəlirləri 34 milyard 173 milyon manat həcmində proqnozlaşdırılır. Bu da 2023-cü illə müqayisədə 282,5 milyon manat, yaxud 0,8% yüksəkdir. Büdcə xərcləri isə 36 milyard 763 milyon manat və ya bu ilki büdcə xərcləri ilə nisbətdə 0,4% çox nəzərdə tutulub. Sosial yönümlü xərclərdə isə 7%-dən çox artım gözlənilir. Növbəti ilin müdafiə və milli təhlükəsizlik xərclərinin artımı da diqqət mərkəzindədir. 2024-cü il üçün 36 milyard qeyd olunduğu kimi 763 milyon manat məbləğində proqnozlaşdırılan dövlət büdcəsi xərclərinin 51,2% və yaxud 18 milyard 833 milyon manatı məqsədli dövlət proqramlarının və məqsədli tədbirlərin maliyyələşdirilməsi üçün nəzərdə tutulur. Növbəti ilin dövlət büdcəsinin xərclərinin prioritet istiqamətlərindən olan müdafiə və milli təhlükəsizlik xərclərinə dövlət büdcəsinin xərclərinin 17,5% cari ilə nisbətən 1% bənd çox həcmində və yaxud 6 milyard 421 milyon manat məbləğində vəsait nəzərdə tutulmuşdur ki, bu da 2023-cü ildə müqayisədə 366 milyon və yaxud 6% çox, 22-ci ilin icra göstəricisi ilə müqayisədə isə 1 milyard 525 milyon manat və yaxud 31,1% çoxdur. Ölkədə dayanıqlı inkişaf üçün formalaşmış möhkəm təməllər, həyata keçirilən islahatlar və torpaqlarımızın işğaldan azad edilməsi və ortaya çıxan yeni fürsətlər, orta dəhlizin yaratdığı tranzit logistika imkanları, alternativ energetikanın inkişafının sürətlənməsi, 2022-2026-cı illərə dair sosial-iqtisadi inkişaf strategiyasının uğurlu icra edilməsi, uzun müddətli dövrdə Azərbaycan iqtisadiyyatında daha yüksək və inklüziv artım dinamikasının əldə olunmasına tam zəmanət verir.